Salam əziz izləyicilər, müqəddəs Ramazan ayında hər birinizi xoş gördük. Bugün sizinlə buz kimi sərinlədici, cheesecake görüntülü şirniyyat hazırlayacağıq. Ərzaqların miqdarlarını videonun açıqlamalar qismində qeyd edəcəm. Gəlin başlayaq. İlk olaraq bir qabın içərisinə şokoladlı krem şantilərimizi əlavə edirik. Və krem şantiləri əlavə etdikdən sonra üzərindən buz kimi olmaq şərti ilə südümüzü əlavə edərək bir mikser köməyi ilə kremimiz tamamen qatlaşana qədər yaxşıca çalırıq. Kremimiz qatlaşdıqdan sonra hardasa 15-20 dəqiqə özünü tutsun deyə kremimizi soyucuda gözlədirik. Bir kokteyl nişanının içərisinə kakaolu peçeniyələrimizi əlavə edirik. Və üyüdürük. Üyüdə-üyüdə ərinmiş kərə yağını peçeniyələrimizin üzərindən əlavə edirik və üyütməyə davam edirik. Alt qisminə yağlı kağız sərdiyimiz soba qabımıza üyüdülmüş yağlı peçeniyələrimizi əlavə edirik və bir qaşıq yardım ilə hər tərəfinə eyni şəkildə yayırıq və hardasa 10-15 dəqiqə soyuducuda bərkməsi üçün gözlədirik. Gözlətdikdən sonra hazırladığımız kremimizi eyni şəkildə üzərindən yayırıq və yarım saat soyucuda gözlədirik ki, özünü tutsun. Bir qabın içərisinə şəkər tozu, kakao, nişasta əlavə edib bir çırpıcı yardımı ilə bütün ərzaqlar bir-birinə tamamen qarışana qədər çırpırıq bu şəkildə. Tamamen qarışdıqdan sonra suyumuzu əlavə edirik və heç bir tobaq qalmamaq şərti ilə çırpırıq. Daha sonra südümüzü də əlavə edib tamamen qarışdırıb ocağın üzərində tamamen qaynayıb qatlaşana qədər glazurumuzu pişiririk. Bu şəkildə artıq qatılaşdı və kənarda bir qabın içərisinə əlavə edirik glazurumuzu və soyuyana qədər qarışdırırıq. Əlinizi qətiyyən dayandırmayın, üzəri qabıq bağlamasın. Və şirniyyatımızın üzərinə hazırladığımız glazurumuzu əlavə edirik və hər tərəfinə gələcək şəkildə yayıb bir gecə soyucuda gözlədirik və artıq budur. Bizim şirniyyatımız hazırdır. İftara hazırlayıb servis edə bilərsiniz. Hamınıza nuş olsun. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın.